Elektromənfi eyni olan atomlar arasında yaranan rabitə, başqa sözlə eyni element atomlar arasında yaranan rabitə. O da olacaq D variantı. Necə? Bu piritdir. Burada dəmir və kükürt hər biri kivalentlidir. Kükürtlər arasında bir qeyri-polyar kovalent rabitə mövcuddur. 12-ciyə baxırıq. X ve Y elementləri verib bizə sıra nömrələri A ve B ile ifade edir. A, B'nin cəmi 15'e beraberdir. Ve bize hansı maddeler verir? X2, Y3 ve X2, Y. Moleküllerinde olan ümumi proton sayını soruşur. Proton cəmini soruşur. X2, Y3'den ne gelir? 2X, üstüne gelir 3Y. Sayıları bilmirəm de, el özleri kimde yazıram. Digeri ise X2, Y'de. Burada ne gelir? 2X, üstüne gelir Y gelir. Beraberdir 4X, üstüne gelir 4Y'e. 4'ü mötərizə xaricini çıxardaram. X üstə gələ Y. X üstə gələ Y'in yerine. Bunu AB de yazardım əslində. AB yazsaydım daha məntiqli olardı. Neyse da yazdım gitti. Eyni yeri gəlir. Baxın X, Y ile AB deməkdir de. Bu ifadəni burada nəzərə alıram. O da olur 4 burax 15 bərabərdir 60'a. Bura fikir vermədim bu AB'ye. Neyse. 13'də hansı halda basit maddədən danışılır? Havanın tərkibində oksigen basit haldadır. Amonyakın tərkibində kimyəvi elementi, suyun tərkibində kimyəvi elementi. Bu da olur yalnız bir D variantı. 14'te 1 mol C2H4 gazına 11,2 litre klor X gazı əlavə etdikdə orta molekül kütləsi 24 olan qaz qarışığı əmələ gəlir. Aha. Hər şey aydındır. 1 mol və 11,2 litre. Bunlardan bir vahidə keçək. Mola keçmək daha əlverişlidir. Ona görə molla yazacağım. 1 mol C2H4, yəni bu bizim nübirimizdir. Bu M1'imizdir. Bu bizim olacaq N2'miz 0,5 mol olarak. Bu da olacaq M2'miz. Ve M ortamız da bəllidir. M orta da burada 24'dür. Onda deməli 24 bərabərdir. Birbaşa yazıram. 1 vura C2H4 28. Üstə gələk 11,2 neçə eləyər? 0,5 mol eləyər. Düzdür mü? 0,5 vura X. Bölünsün. 1 üstə gələk 0,5'e. Buradan həll edirik. Cavab burada. Yaxşı həll edək. Yadına deyil cavab. 24'ü 1,5'e vuranda 24'ün yarısı 36 eləyir. Səhv etmirəmsə. Neydi? Aha. Deməli bura bir üstə gələk 0,5 yazmışam buraya. 24-ü 1,5-ə vuranda 24 üzərinə də yarısını gələrik. 12-ni 36 eləyək biz hesablamışam. 36 bərabərdir 28 üstə gələk 0,5x-ə. 0,5x bərabər olacaq 36-dan 28-in çıxanda 8 qalar. X də demək ki 16-ya bərabər imiş. Bizdən nə istəmişdi? X qazının nisbi molekul kütləsinin. O dolarmış 16 B variantı. 15'te kapalı qabda 0,2 mol oksigen qazı var. Bu qaba neçə mol ozon qazı əlavə etmək lazımdır ki, qabda olan oksigen atomlarının sayı 4 dəfə artsın. Aha. 0,2 mol oksigen qazı var. Yəni O2. 0,2 mol. Burada neçə atom var? 0,4 atom. Yəni 0,4 Na daha dəqiq bizə belə yazmalıyıq da. Bu qaba neçə mol ozon əlavə etmək lazımdır ki, yəni 0,4 Na'nın üzərinə X vura 3 Na qədər oksigen, ozon qazı əlavə edəcəyik. O3-ə görə bildik bunu. Əlavə etmək lazımdır ki, qabda olan oksigen atomlarının sayı 4 dəfə artsın. Bərabərdir. Bayaqkindən 4 dəfə çox olsun. 0,4 Na idi, düzdür. Bunlar bundan 4 dəfə çox olsun. Yəni 0,4 Na'nı 4'e vuranda bu ifadəni bizə versin. O dolar nə? 0,4 bu Na'ları çıxardıram da elə bir şey ixtisar geçsin. 0,4 üstə gələk 3x bərabərdir 1,6'ya. 3x bərabərdir 1,2'ye. X de bərabərdir 0,4'e. 0,4'e. Y variantı. 16'da H2SO4 molekulunda rabitelerin əmələ gəlməsində iştirak edən elektronların sayı, elektronların ümumi sayını neçə paylaşır?